Bir neçə gün əvvəl jurnalist Xədicə İsmail Facebook səhifəsində sensasyon sənəd yerləşdirib. Xədicə İsmailin yazdığına görə sənədi ona 2011-ci ildə Milli Təhlükəsizlik Nazirliyinin hansısa sabiq işçisi ötürüb. Bununla əlaqədar olaraq Xədicə İsmail istintaqa cəlb olunub. Məsələ ilə bağlı Media Hüquqları İnstitutunun direktoru Rəşid Hacılı Kanal 13-ə açıqlama verərək sənədin həqiqi olmasına inanmadığını deyib. Həqiqi ola bilər bilməz açığı onu demək çətindir. Yəni, mümkündür ki, həqiqi olsun. Amma mən açığı ona inanmıram ki, bu həqiqi sənəddir. Ona görə, başqa şey görüyor, sadəcə məzmununa görə. Çünki, məsələn, Azərbaycan Milli Təhlükəsizlik Qurum Orqanlarının o sənəddə göstərilən məzmunda iş gördüyünü mən inanmıram. Ona görə ki, bu tamamilə qanunsuzdur. Orada baş verən hadisələr, əgər o doğrudan da varsa, bu cinayətdir. Kimisə zorla, kimisə şantaj etmək yolu ilə o şəxsi həyatını deyək ki, video çəkib və sonra onu şantaj edib əməkdaşlığa cəlb etmək və əməkdaşlığa cəlb edib nə üçün əməkdaşlığa cəlb edirsən? Bir var ki, əks kəşfiyyat üçün cəlb edirsən, yəni bu milli tərkəsi qurumlarının fəaliyyətidir. Bir var ki, terrora qarşı mübarizə işi ilə bağlı cəlb edirsən. Bir də var ki, deyək ona tapşırıq verirsən ki, məsələn deyək siyasi qüvvələr arasında bir qarma qarşılıq yaratsın və orada parçalanma yaratsın və nəsə o siyasi oponentlərə qarşı istifadə edirsən. Bu dövlət hakimiyyətindən siyasi oponentlərə qarşı istifadə olması cinayətdir. O baxımdan belə bir sənədin deməli Milli Təhlükəsizlik Nazirliyi içərisində hazırlanmasına və belə bir cinayət olmasına mən inanmaq istəmirəm. Amma indi prokurorluq deyək ki, araşdırma aparır. Prokurorluq deyir, hətta cinayət işi başlayır. İndi Xədicəni dindirməyə çağırırlar və əslində bu bir qədər çox belə şübhəli və müəmmalı gəlir mənə. Ona görə ki, əgər prokurorluq cinayətçi başlayırsa, artıq onda belə çıxır ki, prokurorluq əmindir ki, həmin kağız o doğrudan sənəddir, özü də məxfi sənəddir. Düzdür, onlar ciddi bununla bağlı bir sübut hələ ortaya qoymurlar, yəni yoxdur, görünmür. Amma çox təəssüf ki, yəni bu bir müəyyən mənada təsdiq edir ki, dövlət qurumu cinayətçi başlayıbsa və o deməli onun onda dövlət sirri olduğunu müəyyən hesab edir və onda bu doğrudan da Milli Təhlükəsizlik Nazirliyinin hazırladığı sənəddir. Yəni bu barədə bir xeyli bir qorxulu və insanları bədgüman eləyə bilən bir informasiyadır. Qalmaqallı sənədin 2 il əvvəl Mustafa Qozlu adlı Facebook istifadəçisi tərəfindən paylaşıldığını deyən Rəşid Hacılı onda qeyd edib ki, sənəddə yazılanlar doğrudursa, bu işi görənlər məsuliyyətə cəlb olunmalıdır. Yəni, hamı bilir ki, sosial şəbəkələrdən də bəllidir və mətbuat da yazır ki, bu informasiya, elə bu sənəd özü, Facebookda 2 il əvvəl yayılıb və Mustafa Qozlu adlı bir Facebook istifadəçisi kimdirsə, mən bilinmir. O bunu öz deməli öz səhifəsinə yerləşdirib 2 il bundan əvvəl. Ona görə də yəni bu yayılmış informasiyanı yenidən yaymaq və yenidən harasa qoymaq və s. bununla görə heç kim məsuliyyət daşıya bilməz. Əslində deməli bu belə bu cinayət işinin başlanması yəni normalda, normal məntiqlə. Əgər doğrudan da ciddi sənəddirsə, onunla nəticələnməlidir ki, o sənəddə baş yazılanlar əgər doğrudursa, o işi görən adamlar, onlar bir xeyli məsuliyyətə cəlb olunmalıdır, yəni bir xeyli qanunları pozublar. Və eləcə də Milli Təhlükəsizlik Nazirliyinin fəaliyyəti ciddi araşdırma mövzusu olmalıdır, həm hökumət tərəfindən, həm parlament tərəfindən. Ki o siyasi oponentlərə qarşı istifadə olunur. Çünki bir dövlət qurumlarının siyasi oponentlərə qarşı istifadə olunması bu tamamilə bu siyasi korrupsiya sayılır. Yəni bu dövlət quruluşuna, ümumiyyətlə dövlətçilik deyilən bir anlayışı deyirlər. Buna zidd olan bir şeydir. Tamamilə demokratiyanın mahiyyətinə və Azərbaycanda deyək ki, bizim hesab elədiyimiz yəni partiyalı deməli siyasi sistemə tamamilə ziddir. Və bu faktiki olaraq deməli siyasi korrupsiyadır. Və bu araşdırılmalıdır. Eyni zamanda da bu işi görənlər məsuliyyətə cəlb olunmalıdır və ondan sonra əgər doğrudan da bu dövlət sirridirsə, dövlət sirrinin yayılmasına məsul olan şəxslər də tapılmalıdır və onlar da məsuliyyətə cəlb olunmalıdır. Sözsüz ki, bu dövlət sirri bu Milli Təhlükəsizlik Nazirliyinin daxili sənədidir və daxili sənəd olduğuna görə daxildə kiminsə
əlindədir və o götürüb kənara paylaya bilər bu sənədi və deməli orada daxildə kimlərsə bu sənədi yaymaqda maraqlı olurlar və onlar məsuliyyət daşıyırlar. O ki, qaldı kənar şəxslər məsuliyyət daşıyırlar yoxsa kənar şəxslər heç görməsə heç vaxt məsuliyyət daşımırlar. Çünki Azərbaycan qanunvericiliyinə görə, cinayət məcəlləsinə görə sənədin deməli öz qulluq vəzifəsinə görə ona deməli məlum olan şəxs məsuliyyət daşıyır onu yaymağa görə. Bir də ki o sənədlə işləməyə buraxılmış kənar şəxslər, onlar da irtizam verirlər ki, yaymamalıdır, amma gedib yayılarsa, onlar məsuliyyət daşıyırlar. Yəni adi insan o sənədin yayıb ona kimsə gətirib atıb yolasa, yolda görürsə, götürürsə və ya da kimsə gətirib verirsə, onu açıqlayırsa, onda o məsuliyyət daşımır. Yəni elə bir məsuliyyət bizim qanunvericilikdə müəyyən olunmur. Ümumiyyətlə heç bir qanunvericilikdə müəyyən olunmur. Yəni bu mümkün olan şey deyil. Başqa bir tərəfdən isə jurnalist olaraq Xədicənin öz mənbələrini hardan alıb və s. onu gizli tutmaq hüququ da var və bunun üçün xüsusi bir qərar olmasa, olmayana qədər o informasiyanı gizli saxlamaq həm də borcludur. Çünki jurnalist öz mənbələrini qorumaq borcu daşıyır. Xatırladaq ki, hüquq müdafiəçisi prosesin davam etdiyini və Xədicə İsmailin istintaqa çağırıldığını da bildirib.